Hörmətli Diaspora İnfo saytının izləyiciləri, hazırda biz Kiyev şəhərində Prezident Oteldəyik. Prezident Oteldə bizim qonağımız, saytımızın qonağı Azərbaycan-Ukrayna Beynəlxalq Alyansının sədri Elmar Məmmədovdur. Elmar müəllim, xoş gördük sizi. Salam. Deməli, dünənki Ukrayna-Azərbaycanlıları radası yaradılması və burada ilk təsis qurultayında siz də iştirak etdiniz. İstəyərdim sizin bu qurultay haqqında öz bir alyans rəhbəri olaraq şəxsi fikirlərinizi bizimlə saytımızda bölüşərdiniz. Buyurun, zəhmət. Mən sizə deyim, bugünkü gündə həqiqətən də bu ən böyük diaspor cəmiyyətlərinin, diaspor təşkilatlarının birləşib bir yerdə Azərbaycanlıların radasının Ukraynada yaradılması çox müdrik bir qərardır. Yəni, mən burada istəyərdim ki, bugünkü gündə diasporla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovun böyük əziyyətini qeyd edim və bugünkü gündə uzun müddət, uzun illərdən qalmış olan bu problemləri bugünkü gündə həllini tapmışdır. Və bugünkü gün Ukraynada ən güclü diaspor Azərbaycanlıların radası yaradıldı və mənim fikrimcə budur ki, bu modelin strukturu biz Azərbaycan diasporu olan bütün dünyanın ölkələrinə tətbiq etməliyik. Və bunun halda olanda bu diaspor yönlü təşkilatlar parakəndə şəkildə yox, bunlar artıq bir yerdə və qüvvəni və nöqtəyə, zərbəni bir nöqtəyə vurmalıdırlar ki, və bunun da Azərbaycan Respublikasının, Azərbaycan Dövlətinin, Azərbaycan Respublika Prezidentinin siyasətinin dəstəklənməsinin böyük bir təməlidir. Və bugünkü gündə də mən sizə deyərdim ki, Azərbaycan Respublikasında kadr islahatlarından söhbət gedirsə, Fuad Muradovun bugünkü gündə Diaspora İş Üzrə Komitəsində sədr təyin olunması Cənab Prezidentin müdrik bir qərarıdır. Yəni, həqiqətən də bugünkü gündə Fuad müəllimin qısa bir müddətdə yaşına baxmayaraq, cavan olduğuna baxmayaraq, onun attığı addımlar həqiqətən də müdrik addımlardır və mən deyərdim ki, bu çox yerində olan bir insandır. Hesab edirsinizmi, bu gedişatla biz artıq diaspor fəaliyyətimiz biraz da irəli gedərək lobbiçiliyə çevriləcəkdir? Bu sözün açığında artıq bu hərəkətlər həqiqətən də lobbiçilik qüvvəsinin yaranmasına çevrilir. Mən sizə deyərdim ki, faktiki olaraq bu Azərbaycanlılar radasının necə deyərlər təşkil olunması qurultayında əksər, bəlkə mən deyərdim ki, 400-500-ə yaxın azərbaycanlı iştirak edirdi. Və bugünkü gündə bu azərbaycanlıların içində alimlərimiz, bu azərbaycanlıların içində Ukraynanın xalq artistləri, Azərbaycanın içində Ukraynanın tanınmış azərbaycanlıları da hamısı iştirak edirdi. Və həqiqətən də mən sizə deyərdim ki, azərbaycanlılar çox, necə deyərlər, bu radanın yaranmasında çox böyük qüvvə əldə etdilər. Və bundan sonra da mən sizə deyərdim, həqiqətən də diaspora, necə deyərlər, artıq sabahki gün olacaq, biz artıq lobbizm qüvvəsinə gedirik. Təşəkkür edirəm, çox sağ olun, vaxt tapıb saytımıza müsahibə verdiyinizə görə. Sağ olun, İlmar müəllim, çox sağ olun. Siz də sağ olun, çox sağ olun.